Salam Referans Medical TV'nin sevimli izleyiciləri, əziz valideynlərimiz və pasiyentlərimiz. Mən Leyla Medical Center'in həkim pediatrı Lalə Hüseynova bugün sizə COVID infeksiyasının uşaqlar arasında yayılma intensivliyi, əgər COVID infeksiyası təsdiqlənərsə, hansı müayinə və müalicə üsullarından istifadə etmək və sağaldıqdan sonra immun sisteminin artırılması üçün nələrə diqqət etmək lazımdır, bu haqda danışmaq istəyirəm. Günümüzün ən aktual problemlərindən biri COVID infeksiyasıdır. Bilirik ki, böyüklər COVID infeksiyasına yoluxduğu qədər eyni uşaqlar da COVID infeksiyasına yoluxa bilirlər. Valideynlərin ən həssas nöqtəsi onların övladlarıdır. Övladları COVID infeksiyasına yoluxmasın deyə bir çox dərman preparatlarına üz tuturlar. Amma bu yanlış yanaşmadır. Əgər bir uşaq COVID infeksiyasına yoluxmayıbsa, dərman preparatlarından istifadə etdikcə uşaqların metabolizmini pozuruq və onların immun sistemimizə də ləndiyi üçün COVID infeksiyasına yoluxma ehtimalı daha çox artır. Bunun üçün edəcəyimiz şey nədir? Edəcəyimiz birinci addım, əgər uşaqda COVID infeksiyası varsa, bunu hansısa müayinə üsulları ilə, yaxma ilə təsdiqləmək və həqiqətən varsa buna uyğun olaraq müalicə etmək daha doğrudur. Amma COVID infeksiyasına yoluxmasın deyə edəcəyimiz ilk addım yuxarı tənəffüs yollarının daim fizioloji məhlullarına yuyulması və gün ərzində uşağın fizioloji tələbatına uyğun olaraq bol-bol maye qəbul olunmağıdır. Əgər analizlərlə COVID infeksiyası təsdiqlənərsə, bu zaman bizim edəcəyimiz ilk şey həkimə müraciət etmək və uşağın göstərdiyi klinikaya uyğun olaraq müalicə aparılmağıdır. Əgər uşaqda COVID infeksiyası varsa, amma yanaşı olaraq yüksək hərarət yoxdur və ya ağciyərlərdə heç bir klinika yoxdursa, edəcəyimiz ilk şey ev şəraitində çox az miqdarda dərmanlarla müalicə etmək. Əgər COVID infeksiyası varsa da belə dərman preparatlarından çox istifadə etmək olmaz. Çünki günümüzdə valideynlərin ən çox etdiyi səhvlər daha çox dərman preparatlarının və vitaminlərinin qəbul olunmağıdır. Bilirik ki, uşaqların metabolizması sürətlidir. Onların qaraciyərində süzülən və süzülməyən vitaminlər vardır. Və bu qədər çox vitaminin qəbul olunmağı qaraciyərin metabolizmini pozaraq daha sonradan ağır xəstəliklərin yaranmasına gətirib çıxarda bilər. Valideynlərdə əgər COVID infeksiyası təsdiqlənirsə, uşaqda hansısa bir klinika başlayarsa, bəzən valideynlər uşağı ətraf mühitə çıxardıb da ikincili infeksiyadan yoluxdurmağa tərəddüd edirlər. Amma həqiqətən valideynlərdə COVID infeksiyası təsdiqlənibsə və uşaqda da hansısa klinika varsa, bu klinika tək yüksək hərarət və ya üskürək olmaya da bilər. Bu şikayətlər nələr ola bilər? Uşağın qidadan imtina etməsi, daha çox yuxuya meyilli olması, halsızlıq, bu kimi şikayətlər varsa mütləq həkimə müraciət olunmalıdır və COVID infeksiyasını təsdiqləmək üçün analizlərdən keçirilməlidir. Əgər analizlərdən keçirdiyimiz zaman uşaqlarda COVID infeksiyası təsdiqlənərsə, edəcəyimiz ilk addım yanaşı hərarət varsa, mütləq ağciyərlər rengeni çəkilməlidir. Döş qəfəsi rengeni uşaqlarda ən çox istifadə etdiyimiz müayinə üsullarıdır. Əgər ağciyər rengeni olunduğu zaman bizi narahat edən hansısa bir şübhələr varsa, döş qəfəsi katesini biz ondan sonraki etaplarda istifadə edirik ki, uşaqlarda ağciyər katesinə demək olar ki, çox ehtiyac olmur. Ağciyər rengenin etməklə ilkin olaraq biz gələcəkdə baş verə biləcək fəsadları öncədən bilə bilirik. Əgər uşaqda virus pnevmoniyası aşkar olunarsa və yanaşı olaraq yüksək hərarətlər müşahidə olunarsa, bu cür uşaqların xəstəxana daxilində müalicə olunmağı və vaxtı-vaxtında terapiyanın düzgün aparılması daha məqsədə uyğundur. Əgər uşaqlarda COVID infeksiyası təsdiqlənərsə və yanaşı olaraq ağciyərlərin genində hansısa bir klinika görülərsə, müalicə müddətimiz bitdikdən sonra valideynlərin edə biləcəyi addımlar hansılardır? Bu addımlarda daha çox vitaminlərə və immun sistemini artıracaq dərmanlara üz tutmaq şərt deyil. Biz bilirik ki, uşaqların immun sisteminin formalaşmasında və maddələr mübadiləsinin tənzimlənməsində ən çox rol oynayan faktorlardan biri vitamin D-dir. Bu, sonraki dövrlərdə immun sisteminin formalaşması və uşağın artıq immun sistemini bərpa etməsi üçün vitamin D-nin uzun müddət qəbul olunmağı daha məqsədə uyğundur. Və yediyimiz təbii qidalardan, içdiyimiz bol-bol mayelərdən bizə lazım olan minerallar və vitaminləri demək olar ki, biz artıq alırıq. İmmun sisteminin artırılması üçün atacağımız ilk addımlardan biri vitamin D-nin düzgün qəbul olunması, ikinci növbədə uşağın yaşına uyğun olaraq
peyvəndlərin vaxtı-vaxtında olunmasıdır. Çünki olunan peyvəndlər uşaqların immun sisteminin artırılmasında ən vacib faktorlardan biridir. Sonrakı etaplarda əgər ağciyərlərdə hansısa bir klinika qalıbsa, həkimin məsləhəti ilə təkrar ehtiyac olduğu zamanlarda ağciyərlərin təkrar rengeni çəkilməli, ehtiyac yoxdursa, sadəcə uşaqların aylıq inkişafı, boyu, çəkisini nəzarət etmək bizə kifayət edər. Əziz izləyicilərimiz, sizə bu videoda çatdırmaq istədiklərim bunlar idi. Verilişimizin sonrakı sayında Leyla Medical Center-in həkim terapevti Həbib Sahratov sizə COVID infeksiyasının ev şəraitində müalicə olunması və hansı müayinə üsullarından istifadə etmək lazımdır, bunlar haqqında sizə məlumat çatdıracaq. Sağlıqla qalın.